Zeytun bağları yağı, təbiətimizin sovqatı. Nar Quranda ən çox adı çəkilən meyvələrin içində xurma, zeytun və üzümdən sonra 4-cü yerdə gəlir. Bu meyvənin demək olar ki, hər dənəsi insan sağlamlığı üçün çox əhəmiyyətlidir. Bəs payız mövsümündə ağız dadı ilə yediyimiz narın faydaları haqqında nə qədər məlumatımız var? Bir Bax kanalındasınız dəyərli izləyicilər. Aşağıda yerləşən bəyən düyməsinə basın ki, bu videonu YouTube-da daha çox insan izləyə bilsin. Narın tərkibi kalium, fosfor, kalsium, natrium, dəmir kimi mineral maddələrlə A, B1, B2, B3 və C vitaminləri ilə zəngindir. Tərkibindəki kalium və natrium bədəninizin su balansını qoruyur. Kalium həm də yığılmış artıq mayeni, ödəmi bədəndən xaric edir. Ürək qan-damar sistemini qüvvətləndirir. Əzilə və sümüklərə mineralların daha rahat daxil olmasını isə şərait yaradır. Nar yiyən insanların sinir sistemi və sümüklərində mineral çatışmazlığı ilə bağlı problem olmur. İbn Sina narla bağlı belə buyurub. Əgər böyrəklərinizdə iltihab və yaralar varsa, şirin nardan bol-bol yiyin. Göz qaşınması zamanı isə nar şarabı sürmək kimi gözünüzə çəkə bilərsiniz. Diş əti qanamalarında, ağız yaralarında, anginalarda, ağızdan iy gəlməsi zamanı nar qabığını və ya nar çiçəyini 5 dəqiqə suda qaynadıb qarqar edin. Bu, sizə çox böyük kömək edəcək. Əgər babasil düyünləri ağrı verirsə və tez-tez qanıyırsa, nar şirəsini qaynadaraq yarısını buxarlandırın. Yarısı qalanda isə bir qədər alma sirkəsi əlavə edib daha 5 dəqiqə qaynadın və bu məhlulla babasil üzərinə islatma edin. Tez bir zamanda düyünlər kiçiləcək. Keçəliyi müalicəsində zeytun yağının içinə nar dənələri töküb qaynadın. Süzün, gündə 3 dəfə keçəl nahiyəyə sürtün. Bu, keçəliyin qarşısını alacaq və keçəl hissədə yeni tüklər əmələ gələcək. Həqiqətən nar mədənin divarlarını içdən təmizləyir və əzələsini möhkəmləndirir. Nar ürək əzələsinin vurma gücünü artırır, ishalın qarşısını alır, qabığı qurdqovucu təsir göstərir. Nar şirəsini buruna tökən zaman burundakı poliplər kiçilməyə başlayır. Öskürək zamanı şirin nar yeyilməsi öskürəyi kəsir, ağciyərləri isə təmizləyir. Turş nar isə ürək bulanmanı azaldır, sidik qovucu təsir edir. Mədə və qida borusundan qaynaqlanan ağız qoxusunun qarşısını alır. Öd durğunluğu zamanı turş nar yemək faydalı hesab edilir. Bir ədəd orta ölçülü nar şirəsini çəkin. Bir o qədər də ona bal əlavə edib qarışdırın. 5 dəqiqə qaynadın. Alınan qarışımı göz xəstəlikləri zamanı sürmək kimi gözünüzə çəkin. Sağalmaz ağız və damaq yaralarının üstünə çəkin. Bu qarışımı dırnaq dibinin iltihabı zamanı şişmiş nahiyənin üzərinə qoyanda iltihab sorulur. Nar qanda yüksəlmiş xolesterini aşağı salır, damarların mənfəzini təmizləyir, beyin qan dövranını yaxşılaşdırır, yaddaşı və zehni qabiliyyəti gücləndirir, qanı durulaşdırır, artmış ürək döyüntülərini normallaşdırır. Nar qabığını suda 5 dəqiqə qaynadıb, biraz da bal əlavə edib qəbul etsəniz, bu qarışım çox güclü ishal kəsici olacaq. Şirin nar qabığını qurudub, qəhvüydəndə üyüdərək toz halına salıb, sulu yaraların üzərinə tökən zaman yaralar həm sulanmır, həm də tez sağalır. Bu tozu zeytun yağı ilə qarışdırıb yaraların üzərinə məlhəm kimi də çəkmək olar. Saç-saqqal ağarmasının qarşısını almaq üçün bir xörək qaşığı turşnar qabığının tozu və bir çay qaşığı mixək tozunu 100 qram rafinə olunmamış zeytun yağına qarışdırıb, gündə bir dəfə saça və saqqala çəkmək. 3 saatdan sonra isə yumaq lazımdır. Bu, saç və saqqalda ağarmanın qarşısını alacaq. Həmçinin nar suyu ilə sirkə qarışdırılıb qaynadılır. Bununla stanaqlar müalicə olunur. 200 qram arpanın üzərinə 100 qram su, 200 qram nar şirəsi tökülür. Vam odun üzərində 10 dəqiqə qaynadılır. Süzülür, mədə yaraları zamanı yeməkdən əvvəl 2 xörək qaşığı içilir. Qarışığı soyuducuda 3 gün saxlamaq olar. Bu məlhəm sizə çox fayda verəcək. Narın şirəsini içməkdənsə özünü yemək daha faydalı hesab edilir. Çünki nar şirəsi çox büzücü xasiyyəyə malikdir.
Ona görə də sizdə qəbizlik yarada bilər. Özünü yiyən zaman isə tumları qəbizliyin qarşısını alır. Turşnar həmçinin şəkər xəstələrinin istifadə edə biləcəyi ən faydalı meyvələrdən biri hesab edilir. Bugünlük bizdən bu qədər. Bu kimi videoların davamı üçün videomuzu bəyənməyi, paylaşmağı və Bir Bax YouTube kanalımıza abunə olmağı unutmayın. Növbəti videolarımızda görüşənədək. Hələlik.